Dəhşət dadlı burger məkanı göstərəcəm, özü də qiymətləri də münasibdir. Bura Fero Smash Burger adlanır. Daha öncə buradan sifarişlərim olmuşdu, amma bu dəfə məkanın özündə sınayaq dedik. Ciddi deyirəm, buranın burgerləri mənim üçün bir nömrədir. Dəhşət dadlı olur. Qiymətləri isə 7 manat, 11 manat arasıdır. Burgerlərin ölçüsü böyük, əti isə inanılmaz dadlıdır. 100% dana ətindən hazırlanır. Çörəyi isə fransız brioche çörəyi resepti ilə hazırlandığı üçün yup-yumşaqdır. İnanın şişirtmirəm, buradakı nagetslər də Bakıda ən dadlı nagetslərdir. Üstü çox xırçıltılı, içi tam bişmiş toyuq filesindən hazırlanıb. Məncə elə indi sifariş edin, nə demək istədiyimi anlayacaqsınız. Voltda, Boltda, Yangoda aktivdirlər. Burgerdən əlavə rollarının və salatlarının da dadına baxdıq. Porsiyası böyük, dadı isə söz yoxdur, super idi. Məkan Azur Biznes Mərkəzində yerləşir. Saat 12-dən 3-ə qədər biznes lunch xidmətləri də var. Heç olmasa bir dəfə buranın burgerlərini sınayın. Doğrudan da özəl reseptlə hazırlanır. Əminəm çox bəyənəcəksiniz. Sonra onsuz daimi müştərilərinə çevriləcəksiniz. Aşağıda səhifələrini mütləq qeyd edəcəm.